Buna göre yani zamanet yoktu. Yani insanın dünyadan hansı hatimeyle çıkmama. Suul hatime yalın bir de, pis hatimeyle. Yoksa hüsnül hatime, güzel hatimeyle. Selefler bu şeyden çok korkarlar. Selefler bu şeyden çok korkarlar. Ve ulema deyir ki, kim yaşı 40'tan sonra emelleri salih olup, salih işler görürse, üzü cennete doğru yol götürüp gelir inşallah. 40 yaşından sonra kimin emelleri tersinədirsə, yəni günahları çoxalır, salih işleri yavaş yavaş yuxa çıxır, üzü doğru cəhnnəmə atılıb gedir. Yardım billah. Sələflərdən həmçinin deyən var ki, kim özünün hard olmağını bilmək istəyirsə, Quran-ı Kerim özünü ərz eləsin. Baxsın, görsün Quran-ı Kerim onu necə vəsf edir. Deyəcək ki, ya cəhənnəmdəsin, ya cənnətdə. Yəni bundan insan ibrət götürür, özünü düzəldir. Tərbiyə dərsi də alır. Görür ki, yox, mənim getdiyim yol cəhənnəmə aparır. Və başlayır özünü islah edir. Və xatiməni Allah'tan istəyir və gözəl xatiməni Allah Subhanahu Taala istəyir və çox qorxur. Pis xatimədən çox qorxur. Yəni o, yəni insan bilmir ki, ölüm anında hansı mələk gələcək. Göy göz, qara, zəhmli, görməklə ürəyə partlayıb öləcək və deyəcək ki ona: "Ya ayyatun nafsul xabitha fi jasadin xabith, ukhruji ila ghadabin min Allah wa la'na." Yəni bu sözlə mi xitab edəcək? Ey mırdar ruh, mırdar bədəndə. Allah qəzəbli halda səni gözləyir. Əmr edilən bədəni tərk elə. Bu sözlərlə mi gələcək mələk, yoxsa gələcək hansı sözlərlə? Yə əyyətən nəfsü əttayyibə. Ey pak ruh. Yə əyyətən nəfsü əttayyibə. Ey pak ruh. Fi cəsədin tayyib. Pak cəsəddə. Yəni, rəhmənin, mərhəməti və qufranına doğru bədəni tərk eləməyini əmr edirəm. Bilmirsən hansı mələk gələcək, hansı üzdə gələcək. Və bilmirsən ki, sənin halın nə olacaq. Bilmirsən ki, sənə orada nəyi göstərəcəklər. Və bilmirsən ki, sən deyəcəksin ki, acciluni, acciluni, tez aparın, tez aparın, tez aparın. Onu biz görmürük. Ölən mömin naşın içində, kəfənin içərisində ruh dünyasıdır. Bizə şikayət edir, qışqırır, tez aparın, tez aparın, tez, tez, tez aparın. Acciluni, acciluni. Mömin ruhunu aldı. Kafir və fasik və münafik deyir ki, aynə tədəhəbunə bihə, ruhu ara aparırsınız. Sanki Allah subhanahu teala ona apardığı o uzaqdakı qəbirdən püskürən odu göstərir, yoxsa nədir, biz bilmirik. Görür və deyir ki, bunu ara aparırsınız, ara aparırsınız. İnsan bu şeylərə diqqət eləməlidir, bunu yəni gözünün önünə gətirməlidir, nəfsinə uymamalıdır yəni. Yəni sənin nəfsin səni hava və günaha şövk eləyəndə, yəni yada sal onu. Yada sal o plitələri ki, sənin üzərinə örtüləcəkdir və qaranlıqda qalacaqsan. Yansını görmək istəyərdin. Necə bir xitabla getmək istəyərdin? Və yer gəlmişkən, o birisi misal da çəkeyim. Bunu da mənim çox yaxın adam qardaş danışdı. Və bunlar bu hadisənin sahibləri öz adlarının çəkilməsini getdi. İzin vermədiklərinə görə mən olan adları çəkmirəm. Bu hadisəni mən qıraqdan eşitməmişim. Adam şəxsən mənə danışıb. Həmin o qardaşımızı da dəvət edən insan dindən çıxıb öldü. Qardaş mənə danışır ki, keçən dəfə cümə aparan yerdə maşında danışır ki, məni bir bərbər dinə gətirdi. Əxlaqı ilə, imanı ilə, ədəbi ilə. Bu bərbər o qədər güclü sənətkar idi ki, hətta 5 ulduzlu otelə kimi gəldi çatdı. 5 ulduzlu oteldə onun bir saç qırxımı, bir saç kəsimi 50 azeyn, 100 azeyn də var idi verən. Hətta 100 dollar verənlər də var idi. Ora çox məşhur insanlar gəlirdi, çox elitə, çox nüfuz insanlar gəlirdi. Adam başından pul nətər tökürdü. 5 manata qırxılan baş, 10 manata birdən 50 və 100 dollar və 100 manat pul da tökülür. Nəysə hiss elədim ki, bu rəngi urfu qaçıb. Hiss elədim ki, bu deyəsən narkomandı. Dedim filan adını çəkdim. Rəngim mənim xoşuma gəlmir. Namazlar nətər dedi, döyüb söhbətdim. Nə üçünsə namazına sürüyor, o nə olacaq? Demək ki, həmin an heç namazı qılmır artıq. Amma məni yola verirdi ki, yəni o yerində də narahat olma. Neysə, mən də onun yanında deyir, 15 gündən bir başımı kəstirirəm, özüm də deyir, tez-tez xarici səfərlərdə olan qardaş da özü də maşallah, nüfuzlu qardaşdır. Deyir, 15 gündən bir gəlirəm, bu əməli başda əti tökülür, bu əməli başda solub, rəngi gedir, üzündən nur qalmayıb, üzü qaralıb. Dedim, sən nə işinə baxırsan? Sonra belə, helə, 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 sonra dedim ki, bəs namaz deyir, yox, narahat olmadı, o qədər də olmaram da. Yəni, namaz yerində deyil və səl ilə axır və üstündən aylar keçdi. Bu dəfə namazı soruşanda dedi, bir sənə var, əslində sən birinci günündən soruşandan artıq mənimdə namaz yoxdur. Namaz mənimdə çoxdan gedib.
Və sən mənə deyəndə ki, sən bu işlə məşğulsan, mən nə qədər dansam da, nə qədər təksib eləsəm də, biləm ki, sən mənim sadiq dəfəli dostumsan, mənə şər etməzsən, çatmazsan məni. Budur da, hal budur. Dedim, qayıt bu yola. Qayıt bu yola. Hələ gec deyil. Nəsə bir mübahisə başladı aramızda. Dedim ki, bax, təsəvvürlə bu gecə ölsən. Namaz yox, özündə narkoman. Günahların hamısı var səndə. Allah da səni istidrac edir. Bulu təpəndən dökür. Bu gecə ölsən, Rabbinlə görüşsən, o səndən soruşsa, neyin edin, nə cavab verəcəksən? Qardaş da mənə Rusça danışır, ifadələr də Rusçadır. Dedi ki, da, это очень сложный вопрос. Вопрос, на который не могу ответить. Bu çox çətin bir sualdır. Bu sual çox ağır sualdır. Sən mənə çox ağır sual verdin, bu sualın cavabı məndə yoxdur. Yəni, bu gecə mən ölsəm, Allaha nə cavab verəcəm? Neyse, bir yenə də səfərə çıxdım. Və saç kəsimin vaxtı çatəndə zəng eləm, telefon qaldırmış. Zəng eləm, telefonu qaldırmış. Axırda zəng elədim, onun müştərilərindən biri, o da yaxın tanışımdır. Dedim, bu insan nömrəsini dəyişməyib, niyə qaldırmır? Bir xəbəri yoxdur, nədən? Tuvalətdə keçinib, piridozdan. Tuvalətdə piridozdan, yəni bu narkomaniyanı oyuncaq bilməyin, qardaşlar. Bu bir deyil, iki deyil. Bu narkomaniya sizin imanınızı əldən aldı, xəbəriniz var. Narkomaniya əvvəlcə namazımızı əlinizdən alır, sonra imanımızı alır. Bu idi ki, adam deyil. Bu yaxınlarda da bir nəfər qardaşımız, vaxtı ki, mən onu 11 yılından qabaq mədənədən gələndə, ona deyirdim, eləmə. Hətta onun üçün mən bir dərs quraxdım, adını çəkmədən. Dərsin adı Pis Dost. Allah nəbisi sallallahu aleyhi ve sellemlə ona inanan sonra da dindən çıxan bir kişinin misalıydı Qureyşdən. Həmin kişi İnanc eləyəndən sonra dindən çıxır və pis dostları onun yoldan çıxartır. O dərsi onun üçün həsr elədim. Bu dərsi ona hədiyə verdim diskomasında. Sağ olsunlar uşaqlar, peşə tapmışlar dərsdə ki, öyə nəsiyyət göstərsin. 11 ildə o qardaşı görmədik. 11 ildə harada da sonra dedilər ki, piridozdan ölüb namazı da yox idi. Bax, belədir, aparır. Bu, o günahlardır ki, həlak edicidir. Sən aparır, yəni pis məsləkdir. Allah xüsus təəssüflər olsun ki, yəni çox yayılıb. Çox yayılıb gənclər arasında, gənclər fikir versinlər, kimlər oturur, durur, hər şeyi alıb yeməsinlər, hər şeyi alıb içməsinlər, hər kim tanımadığı insanlar evinə getməsinlər, tanımadığı mülkiyyəti bilməsinlər, gecə saat 3-də taksi götürməsinlər. Gecə saat 3-də taksilərin bəziləri dilərə görə ən çox hissəsi pata atanlardır. Yəni, tanımadığı nəqliyyəti bilməsən başına gələcək, çox yayılır, çox yayılır. Yayan da rəqib, daha da düşmən ölkələrdir, gəncləri. Cəmiyyəti, yəni məhv eləmək istəyirlər. Burada da siyasi bir xarakter vardır ki, gənclər gedərsə, əskər gedir. Əskər gedərsə, vətən və hüdudlar gedir. Bu da qonşular tərəfindən edilir, məqsədi yönlü. Yəni, hər tərəfdən, yəni, subhanallah, bu heç bizə lazım olmayan bir şeydir. Bu nə möminlərə lazım deyil, nə gənclərə, nə xalqımıza, nə millətimizə. Bu hər tərəfdən bəladır. Məhv eləyir, uçurulur yəni gənclərimizi, uçurulur yəni cəmiyyətimizi, uçurulur insanları, uçurulur evlatlarımızı. Möminlərə də ən böyük ibrət olur ki, وَلَا تَمُوتُنَّ إِلَّا وَأَنْتُمْ مُسْلِمُونَ ayətimizin düstur götürməlidir. Ölən ki, ölərkən yalnız müsəlman kimi. Yəni bu, axırı ora gətirir. Özdə xain bir şeydir. İnanırsan ki, heç nə olmaz, heç nə olmaz. Bir də aparırlar səni kinində, sulh xatiməyinə, Allah subhanahu teala bu şərdən və xalqımızı düşdüyü bu bəladan tezliklə qorusun və onu ölkəmizə gətirənlərin əlləri qorusun. Onu burada yayanlar, düzəldənlər, gənclərə satanların əlləri qorusun. Və bulaşanlara da Allah subhanahu hidayət versin, şəfa versin, islah eləsin, onları düz yoluna qayıt ayırsın. Ya Rabbül Aləmin, Allah subhanahu teala millətimizi və xalqımızı bəladan fitnələrdən qorusun. Hədə və sallilləhum səlim alə nəbiyyə Muhammedin və alə əlihə və sahbəyə.